Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlerle çox ləzzətli, yen hər bir kəsin bəyənəcəyi badımcan şorabası hazırlayacağıq. Qəti hazırlanma qaydasından. Bunun üçün bizə 1 kq yarım badımcan lazımdır. Badımcanlarımızı yaxşıca yuduqdan sonra baş hissəsini kəsirik və ortasını da kəsirik. Eyni qaydada bütün badımcanlarımızın başını və ortasını kəsirik bir qaba yerləşdiririk. Bu kimi videoların davamının gəlməyini istəyirsinizsə, kanalıma hələ də abunə değilsinizsə abunə olmağı, videolardan xəbərdar olmaq üçün zili açmağı və videoları sona qədər izləməyi unutmayın. Dəstəyə olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Yaxşılıq varsınız. Belə davam edirik. Artısını kəsdiyimiz badımcanları yaxşıca duzlayırıq. Hər tərəfinə, içinə və çölünə. Duz əlavə edirik, yəni yaxşıca düzləyirik hər tərəfini. Duzladığımız badımcanları bir qaba qoyuruq, hardasa yarım saat kimi gözlədirik. Bu arada bu badımcan şorabası mənim ən xoşladığım şorabalardan biridir. Həqiqətən də çox ləzzətli olur. Və siz hansı şorabalara xoşlayırsınız, şərhlərlə yazmağı unutmayın. Yəni hər badımcan şorabasını xoşlamıram. Daha ləzzətli olan, daha gözəl olan badımcan şorabalarını xoşlayıram. Mənim hazırladığım şoraba da bu şorabalardan biridir. 3 litr suyumuza hardasa 3 xörək qaşığı duz əlavə edirəm. Və badımcanlarımızı bu şəkildə dəstəkləyirəm. əsət bir badımcanı 15 dəqiqə kimi qaynar suda qaynadırıb badımcanların paş hissəsi yumşalana kimi. Yəni əlimizlə yoxlayırıq, əgər yumşaqdırsa, deməli badımcanlarımız hazırdır. Əgər siz çox hazırlamaq istəyirsinizsə, miqdarını çoxalda bilərsiniz ərzaqların mətdarını. Təxminən 15 dəqiqə qaynatdığım badımcanları bir qaba əlavə edirəm. Bu arada hər yeni badımcan əlavə edəndə suya biraz duz əlavə etmək lazımdır ki, badımcan e, canına test çəkir. Qaynatdığım badımcanları bir qabın üzərinə, mən plastik podnestən istifadə etdim. Badımcanlarımı düzdüm və üzərinə taxta qoyub ağır bişəy qoyuruq. Bir gün boyunca belə qalır və suyunu çəkir. Əgər suyunu çəkməsə, badımcan elə də yaxşı olmayacaq. İndi isə içliyini hazırlayırıq. Bunun üçün desəm 5-6 ədəd orta boy bibər lazımdır. Məndə yaşıl bibər olmadığı üçün qırmızı və sarı bibərdən istifadə etdim. Əgər siz istəsəniz, bibərləri xırda-xırda doğraya bilərsiniz. Mən blendərdən keçirdim, daha asan olsun deyə. Yox, əgər siz çox xırda olmağını istəmirsinizsə, özünüz doğraya bilərsiniz. Doğradığım e, bibərləri blenderıma əlavə edib blenderdan keçirdirəm. Və bir yeqa qaba əlavə edirəm. Burada 3-4 baş sarımsaqdan istifadə edirəm. Tardasa 20-25 diş belə deyək sarımsaqları da blenderdan keçirdirəm. Eyni qaydada istədiyiniz sarımsaqları körkadan doğradığım sarımsaq, daha doğrusu blenderdan keçirdiyim sarımsaqları digərlərimizə əlavə edirəm. Duz əlavə edirəm. Duzun və nanənin miqdarını zövqünüzə görə azaldıb və ya çoxalda bilərsiniz və üzərinə 3 xörək qaşığı quru nanə. 2 Mən keşnişdən də istifadə edirəm. Bəziləri keşniş əlavə etmir. Zövqə görə göyqöyörtü əlavə edə bilərsiniz. Mən sadəcə 1-2 dəstə keşnişdən istifadə etdim. O da zövqə qalıb. Yaxşıcı qarışdırıram və 1 gün Ey indi qaydada içliyimizdə gözlədirik ki, bütün ərzaqlar bir-birinə keçsin deyə. Badımcanların artıq suyu sıxılıb, görürsüz presslənib. İndi isə içliyimi əlavə edirəm badımcanların içinə. Bu arada mən ıı, biraz da içinə, çölünə duz əlavə edirəm, çünki badımcanı biraz yoxladım, tamına baxdım, biraz duzsuz idi deyə duz əlavə etdim. İsliyimizin çalışıq suyundan istifadə etməyək. Yəni suyunun sıxsız daha yaxşı olar. Çünki tərkibində su olduğu üçün içliyi əlavə edəndə biraz axır. Doldurduğumuz badımcanları bankalarımıza yerləşdiririk. Bəyəndinizsə bəyənməyi, şərhlərə fikirlərinizi bildirməyi unutmayın. Sizin fikirləriniz mənim üçün əhəmilidir. Qız və üzərinə 1 stəkan yarım sirke, 1 stəkan da su əlavə edirəm. Bu da sizin zövqünüzə qalıb. Əgər çox sirkəli olmağını istəyirsinizsə, sirkəsini çox, suyunu az edə bilərsiniz. Artıq şorabımız hazırdır. İzlədiyiniz üçün sağ olun. Gələn videolarda görüşmək üçrə. Hələlik.